Çinin Hubei əyalətinin Wuhan şəhərinin xəstəxanalarında koronaviruslu xəstə qalmayıb. Biqaz Qafqaz İnfo-ya istinadən xəbər verir ki, bunu ölkənin səhiyyə məsələləri üzrə Dövlət Komitəsinin rəsmi nümayəndəsi Minfen bildirib. Wuhan həkimləri və onlara kömək edən bütün ölkə həkimlərinin sayəsində 26 aprel tarixindən etibarən Wuhan xəstəxanalarında koronavirus infeksiyası olan pasiyentləri sayı 0-dır. Mi fen deyib, qeyd edicə dekabr ayından indiyədək Çində koronavirusdan 4642 nəfər həyatını itirib, 84325 yoluxma halı qeydə alınıb.